Salam, xoş gördük. Teleradio Akademiyasının keçirdiyi mediada Azərbaycan dili təlimləri davam edir. Təlimlər çərçivəsində bugün sizlərə növbəti müzakirəni təqdim edirik. Həmsöhbətim isə Medianın İnkişaf Agentliyinin icraçı direktorunun mavini Natiq Məmmədlidir. Natiq müəllim, xoş gəlmisiniz. Təşəkkür edirəm. Natiq müəllim, ədəbi dil cəmiyyətin düşüncə səviyyəsini, dünya görüşünü, eyni zamanda mədəni inkişafını əks etdirən əsas vasitələrdən biridir. Və bu dilin funksional üslubları içərisində də publisistik üslub özünə məxsus yer tutur. Az öncə siz təlim iştirakçılarına məhz bu üslub mövzusunda maraqlı bir təlim təqdim etdiniz. Gəlin öncə söhbətə bəs belə başlayaq. Publisistik üslubun əsas məqsədi nədir? Məlumatlandırmaq, inandırmaq, yoxsa təsir etmək? Təşəkkür edirəm. Azərbaycanda publisistik üslubun çox zəngin bir tarixi var. Əvvəlcə qeyd edeyim ki, bu maarifçilik hərəkatının tarixi ilə üst-üstə düşür. Azərbaycanda bütün maarifçi, işıqlı fikirlərin hamısı Azərbaycan publisistikasında öz əksini tapıbdır. Çünki tarixi qəzetlərimiz bizim ziyalılarımızın öz fikirlərini daha böyük auditoriyaya çatdırması üçün əsas vasitə idi və elə bir bizim maarifçi ziyalımız yoxdur ki, onun taleyindən qəzet keçməsin, onun taleyindən publisistika keçməsin. Bu baxımdan publisistika, Azərbaycan publisistikasının çox zəngin həm intellektual bazası var, həm də informasiya bazası kifayət qədər zəngindir. Və təbii ki, belə bir tarixi irs davam edir, uzun illər boyda davam edibdir. İndi mən o Sovet dövrünün klişe, ideoloji təsirlərini bir kənara qoyuram. Hətta Sovet dövründə belə Azərbaycan ədəbi dilinin publisistik üslubu öz inkişafının, mən deyərdim ki, çox yüksək səviyyəsində çatmışdı. Və Azərbaycan jurnalistləri qəzet və jurnallarda Azərbaycan ədəbi dilinin yaşaması üçün çox ciddi iş görmüşdülər. Bu böyük bir tarixi fəaliyyətdir. Hazırki şəraitdə bizim indi danışırıq rəqəmsal dövrdən, rəqəmsal mühitdən. Bu rəqəmsal mühitdə də yenə də publisistik fikrin belə deyək elementləri bir növ dəyişilir. Forması dəyişilir. Amma biz onun mahiyyətinə baxdıqda görürük ki, yenə də bizim klassik publisistikanın ifadə etdiyi fikirlərdir. Bu baxımdan publisistika çox dinamik sahədir. Xüsusən jurnalist üçün bu müstəsna dərəcədə əhəmiyyətli bir məsələdir. Söhbət Azərbaycan ədəbi dilində gözəl yazmaqdan gedir. Azərbaycan ədəbi dilində yalnız gözəl yazmaq yox, doğru fikirləri gözəl ifadə etməkdən gedir. Publisistikada ifadə olunan fikirlər, onun biz bədii publisistika deyirik onun adına. Burada ifadə olunan fikirlər, belə deyək, böyük təsir gücünə malik olur. Bu baxımdan bizim indi rəqəmsal dövrdə biz artıq publisistikanın yeni elementləri haqqında danışa bilərik. Hansı ki, jurnalistikanın bütün segmentlərini əhatə edir və ən əsası jurnalistin fərdi üslubunun formalaşması məhz onun publisistikasında özünü göstərir. Yəni, bu dərəcədə yaradıcılıq məsələsidir, bu dərəcədə spesifik bir məsələdir. Əslində çox önəmli məqama toxundunuz. Bəli, 70 ilə yaxın bir müddət ərzində Sovet təsiri altında Azərbaycan dili öz axıcılığını, öz təmizliyini və öz zənginliyini qoruya bildi. Və artıq publisistik üslub, bədii üslub, digər üslubların fərqi məsələsinə də toxuna bilərik. Yəni, publisistik üslubu digər üslublardan fərqləndirən əsas cəhətlər hansılardır? Və bunu bugün efirdə, ekranda olan jurnalistlər nə dərəcədə fərqləndirib və buna əməl edirlər? Bax, deyim sizə ki, Azərbaycan ədəbi dili öz inkişafı tarixinə görə onun bədii üslubuna borcludur. Bizim dilimizin bədii üslubu həm şeir dili, həm nəsr dili kifayət qədər zəngindir və bu bizim danışığımıza, ədəbi dilin formalaşmasına çox böyük töhfə veribdir. Ədəbi dilin üslubları arasında ən gənci publisistik üslubdur. Bu 19-cu əsrin ikinci yarısından artıq formalaşmağa başlayıbdır. Publisistik üslub çox dinamikdir. Yəni, bədii üslub kimi çox fikirləşmir. O hadisələrə dərhal reaksiya verir.
Amma eyni zamanda bədii üslub qədər doğmadır. Çünki bu obrazlı ifadə edir fikirləri. Ədəbiyyat və publisistikanın qovşağında yerləşən, onların arasında mən böyük bir sərhəd qoymaq istəməzdim. Onların qovşağında yerləşən bir dünya görüşüdür. İncə bir çalarlarla fərqlənə bilər yəni. Təbii, mən o çox detallar üzərində bizim yəni ki tamaşaçıları da yormaq istəmirəm. Bu bizim indi jurnalistlərlə danışanda biz adətən bu məsələlər üzərində dayanırıq. Tutalım bədii publisistika, ədəbiyyatın oxşar fərqli cəhətləri, fakt və təxəyyül və s. Bunlar bizim özümüzə aid olan məsələlərdir. Amma mən kütləvi şuur üçün demək istəyirəm ki, publisistika özündə bədiliyi ifadə edir. Onun adına bədii publisistika deyirik. Obrazlılığı ifadə edir. Gözəl publisistik yazının gözəl kompozisiyası olur. Çox cəlbedici sujeti olur. Gözəl publisistik yazının konkret götürsək, oçerklərin həyatdan gələn qəhrəmanları olur. Publisistika həyatı və insanı ifadə edir. İnsanın portretini ifadə edir və onun həyat yolunu göstərir. İnsanları ola bilər diqqət yetirmədiyi hansısa bu və ya digər mənəvi məsələlərə, detallara yönləndirə bilir. Söz sənətidir, sözün ən dinamik bir sahəsidir və xüsusi istedad tələb edən bir sahəsidir. Biz hər qarşımıza çıxan böyük bir yazıya publisistik yazı deyə bilmərik. Publisistik yazı eyni zamanda imzadır. Onun altında olan şəxsin, onu yaradan insanın dünya görüşünün məhsuludur. Elə publisistik yazılar var ki, onu yazan imzalardan dəfələrlə güclü olur və ictimai rəyə çox böyük təsir göstərir. İndi bilirsiniz necədir? Ola bilər insanlar, mən başa düşürəm, böyük mətnləri oxumaqdan bir qədər unudurlar. Yəni, belə vərdiş yaddan çıxır. Amma bəzən görürsünüz ki, sosial şəbəkələrdə elə, məsələn, statuslara, paylaşımlara rast gəlirik ki, cümlə özü publisistik fikri ifadə edir. Öz mənasına, öz ifadə etdiyi məzmununa görə. Maraqlı bir həyat hekayəsi olur. Həcmi böyük olsa da insanı məcbur edir onu oxumağa. Çünki onun kompozisiyası elə qurulub ki, insan onu oxumaq istəyir. Və bu hamısı jurnalistdən xüsusi peşəkarlıq tələb edir. Və mən deyərdim ki, gözəl publisistik yazı peşəkarlıqla yanaşı eyni zamanda jurnalistin əqidəsinin və ürəyinin təmizliyini də tələb edir. Çünki diqqətli oxucu dərhal o sözlərin enerjisini hiss edir. Üstündən nə qədər vaxt keçsə də o enerjini hiss edir. Çünki o enerjinin arxasında doğrudan da o cümlələri düşünən, onunla yaşayan, səmimi şəkildə onu ifadə edən ürəklər dayanır. Natiq müəllim, çox belə deyim, zərgər dəqiqliyi ilə məsələləri izah edirsiniz və önəmli bir məqama da toxundunuz. Bugün uzun yazıları oxumağa bəzən hövsələsi yetmir oxucuların və yaxud sizin dediyiniz kimi əksinə məhz həmin o təqdimatçının dilindən, toxunduğu məsələlərdən və o təqdimatın axıcılığından asılı olaraq sona qədər oxunur və ya oxunmur. Sizcə bugün sosial şəbəkələrdə yayılan publisistik mətnlər ədəbi dil normalarına nə dərəcədə riayət edə bilir? Ədəbi dil normalarına nə dərəcədə riayət edə bilmirin üzərində biz kifayət qədər danışa bilərdik. Mən təşəkkür edirəm ki, məhz sualı belə bir pozitiv istiqamətdə qoyursunuz ki, nə dərəcədə əməl edə bilir. Bu, ilk növbədə insanın mütaliə səviyyəsindən asılı olan bir məsələdir. Mən demirəm ki, sadə həqiqətləri və yaxud da hamının bildiyi məsələləri bədii, obrazlı, bəlağətli formada ifadə edək. Bunun adına taftologiya deyilir. Bizim 21-ci əsrin oxucusu az oxusa da dünya görüşü kifayət qədər genişdir. Onu müqayisə etmək imkanı var. Biz oxucunu indi müxtəlif simulyativ quruluşlarla, manipulyativ dillə onu aldada bilmərik. 21-ci əsrin oxucusu klassik propagandanın təsirinə böyümüş oxucu insan deyil. Bu texnoloji bir nəsildir.
Yəni biz indi əgər danışırıq post-trust dövrü, indi müxtəlif ifadələr işlənirlər, post-human dövrü ifadələrini işlədirlər. Sosial şəbəkələrdən əlavə süni intellektin həyatımıza kütləvi şəkildə daxil olması nəticəsində yeni reallıqlar ortaya çıxır və bu reallıqlarda olan insanı heyrətləndirmək, onu sözlə sevindirmək, onun sözlə ürəyini işıqlandırmaq, bu xüsusi bacarıq tələb edir. Bu xüsusi bacarıq səmimiyyətə və əxlaqa söykənməlidir. Bu bacarıq mütaliəyə söykənməlidir. Cümləni yazan, o fikri ifadə edən adam bilməlidir ki, bu cümlə hansı reaksiya doğura bilər və hansı sözlərdən istifadə etməlidir. Ola bilər bəzən elə publisistik yazılar var ki, onun böyük bir hissəsi də ancaq susmaq lazım gəlir. Susaraq düşünmək lazım gəlir. Yəni bu müəllifin dünya görüşünü əks etdirən bir məsələdir. Yazıda insan nədirsə, onun düşüncələri, onun intellekti, onun ürəyi, yazı onun hamısını ifadə edir. Və yazıda insanları da aldatmaq olmur, yazı insanın özünü də aldada bilmir. Əslində söhbətin əvvəlində önəmli bir məqama toxundunuz. Müəllif imzası, müəllif tərzi, fərdi üslubda özünü göstərə bilməsi müəllifin. Sizcə müəllif mövqeyi bədii publisistikada nə dərəcədə bugün açıq şəkildə ifadə oluna bilir? Az öncə də məsələn toxundunuz ki, təbii ki, hər bir inkişafın müsbət tərəflərindən daha çox tanışırıq, amma hər bir məqamda istər-istəməz mənfi və nöqsanlar da qeyd edə bilərik. Bugün texnoloji inkişaf, özəlliklə süni intellekt imkanlarından istifadə, dediyiniz kimi müasir nəslə hansısa bir informasiyalara daha tez çatmaq və onu daha rahat əldə etmək imkanı verir. Bir kitabı oxuyub, o kitabın məzmununu bilirdiksə, bugün qısa şəkildə hansısa bir əsərin məzmunu haqqında hətta təhlil, baxışlar və rəylər toplayıb bilgi toplaya bilirik. Amma yəqin ki, bütün bunlar da müəllifin fərdi üslubuna, eyni zamanda onun elə bədii publisistikada özünün ifadəsinə də təsir göstərə bilir. Müəllifin mövqeyi indi müasir yanaşma belədir ki, müəllif mövqeyi ilə faktı ayırt etmək lazımdır. Yəni yazı elə olmalıdır ki, xüsusən xəbərdən söhbət gedir, xəbər janrından. Orada oxucu və yaxud da tamaşaçı şərhlə faktı ayırt edə bilsin. Bizim danışdığımız indiki mövzu isə, publisistika isə məhz şərhlə bağlıdır. Biz müəllifin dünya görüşünün necə ifadə edilməsindən söhbət gedir. Bütün publisistik yazılar subyektivdir. Yəni o subyektiv fikri ifadə eləyir. Yəni heç kim deyə bilməz ki, mənim publisistik mövqeyim bu birmənalı şəkildə belədir və hamı bunu qəbul etməlidir. Amma fakta əsaslanmalıdır da, bütün hallarda fakta əsaslanmalıdır. Fakta əsaslanmalıdır, söhbət faktın yozumundan gedir də və əsas məsələ budur. Bu kütləvi şuurla manipulyasiyanın müxtəlif formaları var. Çox müxtəlif formaları var. Manipulyasiya faktla olmur ki, manipulyasiya məhz xəbərin şərh hissəsində baş verir. Yəni modern və gözəl publisistik mövqe əslində oxucuya öz mövqeyini sərgiləməkdir, diktə etmək deyil. Amma elə sərgiləyirik ki, ona özümüzə inandırırıq. Təbii ki, məhz ustalıqda yəqin özümüzə inanırıqsa, inandıra biliriksə auditoriyanı, yəni buna deyirlər inam, etibar, yəni bu çox böyük bir anlayışdır. Dünyada indi jurnalistika dəyərləri, beynəlxalq hüquq dəyərlərinin itdiyi, insanların mediaya etimadının itdiyi, azaldığı, böhran keçirdiyi dünyamızda biz yaşayırıq. Dezinformasiya ilə dolu bir dünyada yaşayırıq və bu dünyada əgər bizə inanırlarsa, bizim sözümüzü qəbul edirlərsə və yaxud da bizim sözümüzdən sonra hansısa istiqamətdə insanlar ən azı düşünməyə vadar olursa, bu çox böyük bir nailiyyətdir, mən sizə deyərdim. Və söhbətimizin sonuna yaxın, Natiq müəllim, gənc jurnalistlərə, özəlliklə bədii publisistikada dil zənginliyini necə qoruya bilməklə bağlı hansı tövsiyələr verə bilərsiniz? Mən bizim gənc jurnalistlərə, özüm yaşlı olan jurnalistlərə də, məndən yaşlı jurnalistlərə də, onların hamısına eyni tövsiyə yox, bir təklifim var. Bir, yəni ki, istəyim var, arzum var. Azərbaycan dilində oxumaqdan, yazmaqdan, Azərbaycan dilində düşünməkdən və
danışmaqdan yorulmayın. Biz cəmiyyətə nümunəyiksə, nümunə sadəcə məsləhət verməklə olmur. Yəni, bu məsələnin asan tərəfidir. Dünyada ən rahat iş məsləhət verməkdir. Gəlin biz özümüz nümunə yaradaq. Öz şəxsiyyətimizlə, fəaliyyətimizlə Azərbaycan dilində fikirləşmək lazımdır. Birinci növbədə Azərbaycan dilində onun o bütün o enerjisi ilə fikirləşməyi, düşünməyi bacarmaq lazımdır. Adamın ürəyi işıqlanır, adamın düşüncəsi zənginləşir. Adam heyrətə gəlir öz dilinin belə böyük miqyasına, geniş üfüqlərinə və bu dildə fikirləşəndən sonra o fikirləri özündə saxlamağın ehtiyac yoxdur, onu ifadə etmək lazımdır. O fikirləri istedadlı formada ifadə etmək üçün mütaliə etmək lazımdır. Başqalarının yazdığını, dünyanın yazdığını, ətrafımızda olan sözləri oxumaq lazımdır. Biz həmişə Azərbaycan ziyalısı formada olmalıdır, yaxşı mənada formada olmalıdır. Çünki Azərbaycan ziyalısının maarifləndirmə missiyası tarixəndə olubdur və bu davamlıdır. Bu alın yazısıdır, bu bir qismətdir. Bu heç vaxt dayanacaq bir fəaliyyət deyil. Gənc, yaşlı, orta nəsil, qoca fərq etmir. Azərbaycan dilində düşünmək, Azərbaycan dilində yazmaq və Azərbaycan dilində oxumaq. Mən bunu arzulayıram. Düşünürəm ki, Azərbaycan dilində oxumaq üçün bizim zəngin ədəbiyyatımız var. Müxtəlif mövzularda ədəbiyyatımız var. Təbii ki, ədəbiyyat zövq məsələsidir. Mən heç bir əsəri adını çəkmirəm, diktə etmirəm. Onsuz da yaxşı əsərlər öz yaxşı oxucusunu tapır. Mən oxumaq, düşünmək və yazmaq işindən uğurlar arzulayıram hamıya və heç vaxt yorulmayasınız deyirəm. Çox təşəkkür edirəm. Düşünürəm ki, kifayət qədər maraqlı və faydalı söhbət oldu və dinləyicilərimiz də bundan yararlanacaqlar. Mən təşəkkür edirəm sizə. Xatırladım ki, TİV Radio Akademiyasının keçirdiyi Mediada Azərbaycan dili təlimləri çərçivəsində bugün Medianın İnkişaf Agentliyinin icraçı direktorunun müavini Natiq Məmmədli ilə həmsöhbət olduq və biz ədəbi dilin publisistik üslubu və bədii publisistika haqqında söhbət etdik. Sağ olun, yenidən görüşmək ümidi ilə.